Ağstafa rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Vaz 2101 markalı avtomobil idarə etmədən çıxaraq yol kənarına aşıb. Avtomobilin aşması nəticəsində 1959-cu il təvəllüdlü Sara Əsədqızı İsmayılova xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Ağır bədən xəsarətləri aldığından yaralı xəstəxanada ölüb. Qəzada digər xəsarət alanlar 1987-ci il təvəllüdlü Gülnar Malik qızı İsmayılova, 1986-cı il təvəllüdlü Fərrux Şöhrətoğlu İsmayılov və onun 7 yaşlı oğlu xəstəxanaya yerləşdiriblər. Hazırda onların vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Vəziyyətdə idi, kişi bura uzanmışdı. Balaca uşaq da ortada qalmışdı. Anasının qucağına qaçırdı, bura qaçır. Bir yanda arıq oğlan idi, burada durmuşdu. Dedi, kömək eləyin, dedi, bunu tərpətmək olmaz axı. Görünür, həmin oğlan da maşın sürücüsüymüş. Yox, sürücü uzanan kişi idi elə bir, atası idi.